O bəzi ağzı yavalar dilər, hə, Şamaxı, şor, hə, hə, şor. Ana, nə şor ala? Filosof mərkəzi olub, hə, Şamaxı. Sən Şamaxının içində girirsən, divarda Şamaxıdan yetişə alamalı şəkilləri var, bariliyevləri var. Şamaxdan çıxıb, ay, sağ ol. Yəni, oradır ya, muğamı da mərkəzi Şamaxıdır ya. Çərxəçi xan Mən də sığan iki cahan Mən bu cahana sığmazam Köpəri la məkan mənəm Köpü məkana sığmazam Zərrə mənəm, güneş mənəm Çarınə bəncə şeş mənəm Sürəti gör bəyan iləm Çünki Bəxt, sənin gözündə tor var. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Günəş qürub edəndə, əlbəttə saralar.